İstərdim bir şeyi səsləndirim. Səni istəmirəm, görəm ağlayan. Görmək istəyirəm güləndə səni. Necə ki yuxuma girərdin əvvəl, necə ki görmüşəm dünəndə səni. O cür istəyirəm olasan hər an, təbəssüm sənin üçün yaranıb inan. Lütf elə, bir az da yanımda dayan. Ürəyim titrəyir görəndə səni. Rəhm elə, qəlbimi bu cür yaxırsan, durmadan dünəni başa qaxırsan. Axı, sən özün də mənə baxırsan. Bəs nədən görməyim, de, mən də səni. Bülbüləm, gülümdən baş açanmıram. Həsrətin zincirin gücüm yox, qıram. Nə qaça bilmirəm, nə uçanmıram. Durub gözləyirəm çəməndə səni. Bax, belə əziz dinləyicilərimiz, Vüqar Rahinin bir şeirini səsləndirdim və mən bir daha telefon nömrəmizi xatırladıram. 493-27-85 bizim o radionun əlaqə nömrəsidir. 493-27-85 dinləyicilərimiz çox istəyirlər Vüqar Rahi efirimizə qoşulsun və canlı olaraq onu dinləmə imkanı əldə etmək istəyir dinləyicilərimiz. Odur ki, inanıram ki, Vüqar bəy indi zəng edəcək bizə, amma bir şeir daha da səsləndirik gözəl səsi ilə Vüqar Rahidən.